Goranboyda zəncirvari qəza nəticəsində sürücülərdən biri ölüb. Hadisə gecə saatlarında rayonun Xanqərvənd kəndində baş verib. Hərəkətdə olan iki Mercedes və bir Cili markalı mini avtomobillərinin toqquşması nəticəsində Cili əvvəlcə yol kənarındakı kafeyə, daha sonra ağaca çırpılıb. Zərbənin gücündən nəqliyyat vasitəsi iki hissəyə bölünüb. Cili markalı avtomobilin sürücüsü 35 yaşlı Pərvin Abbasov hadisə yerində dünyasını dəyişib. Avtomobildə olan sərnişinlər, onun həyat yoldaşı və övladları 8 yaşlı Seval Abbasova, 6 yaşlı Kemal Abbasova və 4 yaşlı Abbaslı Abbas müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Gəncədə yerləşən xəstəxanaların birinə yerləşdirilib. Vəziyyətlərinin orta ağır olduğu bildirilir. Qəza zamanı kafenin bir hissəsi uçub, digər avtomobillər isə zərbənin gücündən deformasiyaya uğrayıb. Faktla bağlı araşdırma aparılır.